Bu mənim anamın ayağıdır. Yəni çox gördüyünüz kimi, yəni çox pis vəziyyətdədir. İmkanımız da yoxdur ki, onu müalicə edək. Düzdür, bir dəfə etsək də, yəni amma bir yəni belə deyim də, heç nə əldə etmədik. Day da ayaq pis pisləşdi və yəni düzəlmir. Bu qədər açıq değildi bu yara. Yəni cüzi bir balaca bir, yəni ki, yara açıqlığı var idi. Amma hal-hazırda elə bir şey deyil. Yəni çox böyüyüb yara və ayaq altına gedir. Yəni görürsünüz kimi, yəni daban altına getsə artıq bu insan yeriyə bilməyəcək və çox pis vəziyyətdəyik. Xahiş edirəm, bizə kömək edəsiniz. Gördüyünüz qədər, yəni bizim imkanımız yoxdur ki, yəni bunu müalicə edək. Bu qədər. Sizdən çox xahiş edirəm, bizə kömək edin.